Rəbbimizə şükürlər olsun. Çox Uca Allahın şükür. salamı, salavatı Peyğəmbərimiz sallallahu əleyhi və səlləm onun Əhl-i Beyti əshabların üzərinə olsun. Uca Allah bizi, ailəmizi, övladlarımızı qorusun. Bu gözəl Ramazan gecəsində əlbəttə ki və üstəlik cümə günündə Uca Allah Taala kimin nə istəyi arzusu varsa istəyini arzusuna çatdırsın. Həqiqətən də möhtəşəm bir gündür bu gün. Üstəlik cümə günü, üstəlik Ramazan, bütün xeyirlər üst-üstə toplanan bir gözəl bir gün. Ancaq çoxlu dualar etməliyik. Uca Allah Taala bizləri hər zaman müvəffəq eləsin. Bu gözəl Ramazan ayında dualarımızı qəbul eləsin. Kimin nə istəyi arzusu varsa Uca Allah Taala istəyinə, arzusuna çatdırsın. Əlbəttə ki, Ramazan öz-özlüyündə bir nemətdir, dəyərdir, bərəkətdir, xeyirdir. Baxın, Ramazan haqqında bir qısa bir xatırlamanı deyim, yəni Ramazanın gözəlliyi haqqında. Əlbəttə ki, Allah da Quran-Kərimdə buyurur ki, onlara belə deyiləcək: keçmiş günlərdə etdiyiniz yaxşı əməllər müqabilində yeyin için. Haqqa surəsi 24-cü ayə. Bu ayə oruç tutanlar üçün nazil olmuşdur. Onlar ki, öz nəfslərinə dünya ləzzətlərini, dünya naz nemətlərini oruç tutmaqla mən edirlər və oruç tutaraq hasil olan susuzluğa və aclığa səbr edirlər. Qiyamət günü gəldikdə onlara belə deyiləcəkdir: keçmiş günlərdə etdiyiniz yaxşı əməllər müqabilində yeyin için. Yəni dünya həyatında oruç tutmaqla axirət üçün tədarük gördünüz və öz nəfsinizə yemək içməyi mən etdiniz. Sonra onlara belə deyiləcək: İndi isə nuşucanlıqla yeyin için, çünki mükafat edilən əməlin növünə görədir. Bax, mükafat əməl növünə. O vaxt ki, oruç tutanlar oruclarını Allaha ibadət edərkən, yəni öz nəfslərinə dünya şəhvətlərini, dünya ləzzətlərini qadağan etdilər, susuzluğa və aclığa səbirli oldular. Uca Allah da mükafat üçün onlara deyəcək ki, keçmiş günlərdə etdiyiniz yaxşı əməllər müqabilində yeyin için. Yəni dünya həyatında qazandığınız əməllər səbəbilə nuşucanlıqla yeyin için. Bu nədir? Uca Allahın hazırlamış olduğu bu savab yalnız oruç tutanlar üçündür. Çünki qiyamət gündə elə insan olacaq ki, qiyamətin şiddətindən, hesabın çətinliyindən, əziyyətdə, sıxıntıda, çətinlikdə olduqları bir anda oruç tutanlar isə Uca Allah, onlar Uca Allahın, yəni onlar üçün hazırlamış olduğu naz neməti yeməklə və içməklə öz firavan həyatlarını yaşayacaqlar. Çünki onlar dünya həyatında qazandığı savabın mükafatını qat-qat artırılması ilə görürlər. Baxın, oruç tutanlar, oruç tutmayanın bir fərqi də əlbəttə bundan ibarətdir. Yəni oruc əlbəttə ki, əzəmətli bir nədir, dəyərdir, əzəmətli bir ibadətdir. Bir şey də xatırladım ki, bugün əlbəttə ki, cümə günüdür. Cümə günü bilirsiniz, bir çox xeyirlər üst-üstə toplanıb. Nə deməkdir o? Yəni, əgər iki fəzilətli vaxt bir yerə cəm olarsa, deməli, duaların qəbulu daha da böyük ehtimal olunur. Cümə günün son anları İfə iftar. Yəni baxın, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm nə deyir? Cümə günün son anlarında 12 an vardır. Yəni 12 vaxt vardır. Bu da əsr namazından ta günəş batana qədərdir. Duaları çoxaldın. Ən çox da ehtiban olunur günəşin batdığı zamana. Düşün, həmən vaxt toplanı üstə gəlinə ilə iftar açanın artıq iftara hazırlaşdığı vaxtına. Yəni xeyir xeyir üzərinə. Ramazan, ondan sonra cümənin son gecələri, İnsanlar oruc iftara yaxınlaşırlar, duaların qəbul olması üçün nədir? Böyük fürsətlər toplanıb. Ona görə də cümə günü duaları nə çoxaltmaqla. Bəzi salihlər cümə günü əsr namazını qılandan sonra qibləyə yönələrdilər, ta günəş batana qədər dua edərdilər. Ancaq dua ilə keçirərdilər. Baxın, salihlərdən birisi olur, gözü tutulur, yəni hava şəraiti nəsə, dostları yığışırlar, deyirlər, gəlin bunun üçün dua edək. Otururlar məsciddə, axşam namazına qədər dua eləyirlər. Deyir, axşam namazına az qalmış, yəni məğruna az qalmış, bir haçqırdı, deyir, bir də görür gözü yerinə qayıtdı. Yəni, həqiqətən əzəmətlidir. Yəni, cümə günü. Düşünün, üstəlik bu cümə günü, Ramazan, üstəlik son anlar, yəni cümənin son anları və iftara hazırlaşan vaxtı. Ona görə də nədir? Bol-bol duaları çoxaltmalıyıq. Üstəlik də ki, bugün nə demişdik bir dünənki verilişimizdə? Salavatı çoxaltmanın faydasını danışmış. Düşünün, dinləyicilərimiz inşallah salavatı çoxaltdılar, salavat zikrini çoxaltdılar, üstəlik oruc, üstəlik cümə günü. Bütün Allahın rəhməti, xeyirləri üstə toplanıb. Yetər ki, istifadə elə. Bundan da məhrum olan insan sonra necə desin ki, Allah məni niyə sevmir, Allah məni niyə dualarımı qəbul etmir? Axı Allah da sənə hər şeyi rahatlaşdırıb. Salavatdan demişkən, əlbəttə bir neçə məqamlara da toxunacağım. Salavat elə gözəl mövzudur ki, onu bir verilişə sığışdırmaq olmur. Nəyə görə? Çünki bunu geniş, həqiqi mənada gözəl anlasaq,
və həqiqi mənada, mənasını anlayaraq, dərk edərək o salavat zikrini çoxalsaq Peyğəmbərimizə, o salavat zikrini çoxalsaq Peyğəmbərimizə, onun əhl-i beyti salavatın hansı formasını bilirsə, heç bir dünyada sıxıntımız qalmayacaq. Ona görə də insan ömür boyu uca Allahla müamilə içərisindədir. Bəzisi evlad istəyir, bəzisi ehtimal güman edir ki, Allah onun ruhunu artırsın, bəzisi Allahın əzabından qorxur, bəzisi deyir ki, Rəbbim məndən görəsən razı mıdır? Yəni, bütün bunlar nədir? İnsanın istədiyi. Bəs insan bir an düşünə bilərmi ki, uca Allah, Əl-Məlikül Mülük sənə xeyir dua etsin? Bəli, mümkündür. Əgər sən Peyğəmbərimiz s.ə.və salavat deyirsənsə ki, Allahumma salli və səlim alə Muhammed, Allahumma salli və səlim alə Muhammed və alə əli Muhammed, sallallahu aleyhi və səlləm, yəni Allah Taala da sənə nə deyir? Xeyir dua edir, yəni sənin adını mələklər yanında çəkir. Və bundan sonra əlbəttə ki, bəs uca Allah səni dərgahında tərifləsə, necə onunla müamilə edərsən? Bax, bunu düşünməlidir mümin. Yəni, əl-salət, Peyğəmbərimizə salavat nə deməkdir? Allahım, Peyğəmbərimizi sevdiyimizdən, yəni dərgahında, səmada, mələklər yanında onu təriflə, dua edirsən. Onun da müqabili nədir? Allah Tala sənə 10 dəfə xeyir dua edir. Və həmçinin kim? Allah Talaya yaxın olan ən uca mələklər. Kimdir o xoşbəxt ki, uca Allah onu dərgahında, mələklər yanında tərifləyəcək? Düşünə bilirsən. Bir insan düşün ki, məscidə girsin. Cümə günü və ya başqa bir gün insanlar toplanıb, imam çıxıb xütbəyə. İmam desə ki, birdən. Məscidə də girsə, deyə ki, bir insan adı olsun, Xalid olsun, girsə. Desə ki, ay cəmaat, məscidə Xalid girdi, indi ona salavat deyin. Misal üçün, Allahın xeyir duası onun üzərinə olsun. Və hamısı da deyir ki, amin, amin, amin. Və səni belə bir toplum içərisində tərifsələr. O insan həyatı boyu o hadisəni, o mənzərəni unuda bilər? Yox. Mənim adım çəkildi, hər kəs mənim üçün dua elədi. Yəni, bu mən heç zaman unutmaz. Bəs bundan əzəmətli bir hadisə, mənzərə nədir? Əlbəttə ki, insanların çoxu bunu unudurlar. Unudurlar, çünki şeytan unutdurur. Başqa işlərlə xəyallara dağılır, bitməz arzular və s. Keçmişdə filan şeylər oldu, gələcək nə olacaq? Hansı ki, ən əsas səbəbi unudurlar. Nədir? Salavat denə, Allah Taala səni mələklər yanında, dərgahında, mələklər içərisində səni tərifləsin. Həmçinin Cəbrail əleyhissalam, o əzəmətli bir mələk, düşünün, o güclü bir mələk, 600 dənə qanadı var, deyir Peyğəmbərimiz s.ə.v. Bir qanadan açsa, günəşin önü tutular. O da nə deyir? Ey Allahın Rasulü deyir, ey Məhəmməd deyir, sənə kim salavat desə, mən də ona salavat deyəcəm. Ona görə Peyğəmbərimiz s.ə.v. bu xəbər çatanda, sevincindən uca Allaha şükür etdi. Dedi, Cəbrail mənə dedi ki, belə-belə. Ondan sonra hətta mələklərin sayı heç kimsə bilmir. Nədir mələklər sənin üçün? Dua edirlər. Düşünün, Allahın mələkləri, onlar heç zaman Allah asi olmazlar, sən aciz qul üçün dua edirlər. Bu, Allah Talanın qullarına bəxş etdiyi, bax, rəhmətidir, ha. Yəni, bunu Allah bəxş edib ki, bizləri sevdiyi üçün İslam ümmətinə, sonuncu ümməti Allahın bəxş etdiyi ki, ey müsəlmanlar, istifadə edin, ona görə Peyğəmbərimiz səcdəyə getdi, daldı, ağladı ki, mənim ümmətimə Allah bu rəhməti bəxş edib. Bundan böyük xeyir ola bilərmi ki, kim mənə bir dəfə salavat deyirsə, uca Allah onu 10 dəfə deyir, Cəbrail əleyhissalam deyir, ondan sonra mələklər deyir və onların sayları milyardlarca, heç kimsə bilmir nə qədərdir. Düşünün. Salavat deyənə mələklər dua edirlər. Hansı ki, milyonlarca mələk var, Allaha yaxındırlar, duaları qəbuldur, bundan daha ləzzətli nemət ola bilərmi? Həqiqi müsəlman bunu anlayanda göz yaşlarını saxlaya bilməz. Çünki Allah dərgahında sən xatırlanırsan. Ona görə alimlər, elm əhli, Allahı sevənlər bilirlər ki, Allah dərgahında bir insanın adının çəkilməsi nə deməkdir. Baxın, bir gün Peyğəmbərimiz s.ə.v. gəlir Ubey ibn Kəbin yanına, hansı ki, ona demişdi bu hədisi. Çoxlu salavatla sıxıntı aradan qalxar. Deyir ki, Allah Tala mənə əmr etdi ki, sənə Quran oxuyum. Dedi, ya Rasulallah, Allah mənim adımı çəkdi, deyir, bəli. Başladı göz yaş töküb ağlamağa. Həli, mən kiməm ki, Allah mənim adımı çəkdi. Allah vəhiy buyurub ki, gel Ubey ibn Kəbə, nədir? Quran oxu. Ən çox Peyğəmbərimizə salavat deyənlər. Yəni, adım səmada hallanıb, adım qeyb edilib, başladı deyə ağlamağa. Ona görə çox salavat edən insan mənasını dərk edərək etsə, xoş halına. Allah dərgahında adın çəkilir. Mələklər önündə tanınırsan, sevilirsən, hörmət edirsən, dəyər verilirsənə. Bax, bu mənaları bilərək insan nə eləməlidir? Salavatını çoxaltmalıdır.
Allah bunun müqabilini, yəni bu gözəl əməli müqabilsiz qoymaz. Ona görə mömin bunu bilərək salavatı çoxaltmalıdır. Əsasən cümə gecəsi, cümə günü və ən əzəmətli vaxtda yaxınlaşırıq. Az qalıb. Bax, indi duaların qəbul olduğu zamanlardır. Bizi dinləyə-dinləyə dua edə bilərlər. Kənara çəkilib dua edə bilərlər. Salavatı çoxalt duanın əvvəlində, ortasında, axırında istədiyini istə. İnşallah dinləyicilərimizlə bu şərəfli, dəyərli vaxtda biz həmişə sonda dua edirik. O öz bizim verilişimizin gözəlliyidir. Və yenə də bu şərəfli vaxtda da dinləyicilərimizdən bir ümid dua edərik. Amin deyərik. Uca Allah Taala ümid edək ki, bu cümədə, bu gözəl gündə çoxlu salavatlar demişik. Ancaq səmaya salavatlar yüksəlib, Uca Allah dualarımızı qəbul edəcək, hamımızın istəyinə çatdıracaq. Amin. Və Uca Allah Taala bəraları, müsibətləri xalqımızdan uzaqlaşdırsın. Amin. Amin. Rəbbimizə şükürlər olsun. Uca Allah Taala bu gözəl Ramazan günündə, Ramazan artıq gecəyə doğru gedir. Cümə gününün son saatları Uca Allah da kimi nə istəyirsa, istəyin arzusuna çatdırsın. Amin. Salavatdan danışarkən bir şey qeyd eləyək ki, baxın, yaxşı, sən salavat dedin, Uca Allah Taalanın xeyrinə, yəni xeyr duasına nail oldun. Bəs bu nemət müqabilində mömin nə etməlidir? Yəni, bəs sən bu nemətə görə nə etməlisən, mömin? Mömin əlbəttə buna görə ilk öncə Uca Allah Taaladan həya etməlidir. Gör Allah Taala nə bəxş eləyib ki, səni yada salır. Yəni, mən ənə. Mən kiməm ki, xaliqü səməvat və lard, göyləri, yerləri yaradan uca Allah mənə xeyir dua edir. Və mən kiməm ki, öz dərgahında mələklər önündə məni tərifləyir. Bəlkə də səni dünyada insanlar arasında heç kimsə tərifləməsin. Amma uca Allah dərgahında tərifləmən, mələklər önündə tərifləmən sənə yetər. Bu şərəf olaraq. Bu şərəfə nail olan, Peyğəmbərimizə çoxlu salavat deyən ən xoşbəxt insandır. Düşünün, nə deməkdir o? Allah-u Teala mələklərinə buyurub ki, sənin üçün dua etsinlər, sənin üçün bağışlama diləsinlər. Ona görə də Allahın bu rəhmətinə, bu ehsanına qarşı insan yaxşılığına cavab verməlidir. Sən də o zaman Rəbbini təriflə. Bir məclisdə oturmuşsan, deyən Rəbbim sənə həmd olsun və elə elə ki, insanlar da Allah şükr etsinlər. Yəni, imkan düşsə, Rəbbini təriflə, deyilə, bax, Allahımıza həmd olsun, nə qədər nimətlər verib, o ucadır, hər şey qadirdir. Təriflə onu, deyilə, Subhanallah, Elhamdülillah, La ilahe illallah. Bunlar hamısı nə deməkdir? Allaha tərifləmək, həmçinin insanlar içərisində təriflə Rəbbini. Mövzu aç, Allahın çoxlu nimətlərindən danış. Sən təriflə Rəbbini, qoy insanlar da həmən məclisdə uca Allaha tərifləsinlər. Sən də bu tərifə səbəb ol, Subhanallah. Çünki Rəbbimiz sevir ki, qulları onu tərifləsin. Çünki o tərifə layiqdir. Çünki o ucadır, kainatı yaradandır. Və baxın, Peyğəmbərimiz s.ə.və salavat deyərkən bu mənaları dərk edərək bir insan salavat desə, əlbəttə onun salavatı nə olacaq? Kamil olacaq. Həqiqətən də salavat çox, çox, çox sirləri var. Bir möcüzədir ki, uca Allah mələkləri sənə xeyir dua edirlər. Ya yuhəllədin əmənu, ey iman gətirənlər, siz də ona çoxlu salam və salavat deyin. Və həmçinin bunu çox deyən insan, bu dəlildir ki, o Peyğəmbərimizi çox sevir. Çünki çox sevdiyi üçün Peyğəmbərimizi nə edir? Xatırlayır. Bəzikən olur, insanda oturur, filankəs, hər kəs insanlar başqa insanları xatırlayır. Düzdür, o insan haqqında yaxşı danışsan, savabdır, yaxşıdır. Pis danışsan, qeybətdir. Filankəs yaxşı adamdır və s. Düşün ki, sən filan oldu, tarixdə filan oldu, boş-boş, yəni yersiz xatırlama əvəzinə, Həbibuna, bizim sevimlimiz, Peyğəmbərimiz s.ə.v-i tərifləsən, gör onun müqabilində nələr qazanmış olursan, Subhanallah. La ilahe illallah. Nə var? Əlbəttə ki, əzəmətli bir savab. 10 xeyir dua. Ondan sonra, baxın, xüsusən də cümə günü çoxaltmaq ki, çünki deyir ki, sizin salamlarınızı mənə çatdırır. Kim çatdırır? Mələklər çatdırır. La ilahe illallah. Ona görə də hər zaman dilindən salavat düşməsin. 10 dəfə xeyir dua, bu Allah Taaladan bir səxavətdir, biz Allah Taaladan bir ikramdır, neymətdir. Peyğəmbərimiz s.ə.v-i yada salırsan, Allah da səni yada salır, mələklər də səni yada salır, sayılarını heç kimsə bilmir. Bəs bir müsəlman nə zaman bunu oğluna, qızına öyrədəcək? Gün ərzində evladları bunu çoxalsınlar. İstəmirsən evladların xoşbəxt olsun,
Baxın, salavat haqqında olmuş bir neçə hadisəni oxudum. Yəni, kim bunu səmimi qəbdən edərsə, mütləq və mütləq uca Allah ona yardım edəcək. Şək yoxdur buna. Amma onun mənasını dərk edərək kim edərsə. Bir müəllim olur, İslam ölkələrində müqavilə ilə gedir, başqa ölkələrdə dərs deyir. Bu baş vermiş hadisə Ciddə şəhərində olub. Özü danışır, dostları danışır. Müqavilə ilə dərs deyirdim. Bir gün yoxlamaya gedəndə dedilər ki, xərçəngə yoluxmusan. Dedim, mən müsəlmanam, buna ancaq səbr edirəm. Və başladım. Bir ay, iki ay dilimdən salavatı düşürmədim. Çünki salavat nədir? Allah səni yada salır, həmçinindəki ona görə ki, salavatla çoxlu etsəm günahlarım bağışlanar. Və bundan da əvvəl bir gün üzülmüşdüm, qəm qüssə, yuxuda gördüm, sanki mənə dedilər ki, Peyğəmbərə salavatda şəfa var. Yəni, dünya sənə dar gələndə salavata sarıl. Və yuxudan ayılandan sonra çox qəribə hisslər istim. Gözəl bir yuxu idi. Və bir aydı dayanmadım. Yəni, davamlı salavat. Ona görə nə deyir? Dilini salavatla təravətləndir. Bir aydan biraz çox keçəndən sonra hiss etməyə başladım ki, sağalmağa doğru gedirəm. Ailəmə dedim, inanmadılar. Hansı ki, yataqda uzanan yerdə idim. Dedim, yox, hiss edirəm. Dedilər, o zaman gedək yenidən həkimə yoxlanmağa. Hansı ki, demişlər ki, artıq bunun əlacı yoxdur. Yoxlanandan sonra nə olsa yaxşıdır, həkim dedi ki, xərçəng tamamilə yox olub. Heç bir izi də qalmayıb. Allahumma salli və səlim alə Muhammed. Həqiqətən də salavatı çox atmalıyıq. Baxın, həqiqətən salavat özü Rəbbani bir Allah tərəfindən bir hədiyyədir, nurdur. Allahumma salli və səlim alə Muhammed və alə əli Muhammed. Çünki o nədir? Qəm qüssəni aradan qaldırır. Həllül məşəkil, problemləri həll etməsi üçün səbəbdir. Çünki Allah-u Teala bunu səbəb edib problemləri aradan qalxması üçün. Çünki sən salavat deyəndə uca Allah-u Teala səni öz dərgahında xatırlayır. Mələklər sənə dua edirlər. Ona görə də Allah-u Teala sənin sıxıntı aradan qaldırır. Yenə o nədir? Ubeyin hədisi. Baxın, bir qadın özü danışır. Yəni, başqa bir İslam ölkəsindən, Əl-Cəzərdən olub. Deyir ki, xərçəngə yoluxmuşdum. Və ləzəmtü salat alə nəbiyyə s.ə.v. Peyğəmbərimizə çoxlu salavatı deyir, dilimdən düşürmədim. Yəni, bunun mənasını dərk edərək ki, bir müsəlman edəndə, mən bunu deyirəm, sallallahu aleyhi və səlləm, Allahumma salli və səlləm alə Muhammed, Allahumma salli və səlləm alə Muhammed və alə əli Muhammed, Peyğəmbərə onun əhl-i beyt, mən bunu deyirəm. Bəs bunun nə deməkdir mənası? Yəni, Allaha dua edirsən ki, Peyğəmbərin tərifi bol olsun. Dərgahında, müqabilində Allah sənə xeyir dua edir, mələklər sənə dua edirlər. Bax, bunu anlayaraq deyir, yəni niyyətim o idi ki, uca Allah mənə şəfa versin. Qəlbimdən bunu keçirdim, deyir. Salavatı çoxaldıram, sıxıntım aradan qalxar. Ən azından bu dünyadan köçsəm, Rəsullaha yaxın olum. Günahlarım bağışlanıb köçüm, deyir möcüzə. Bu deyir, çirkin xəstəlikdən tamamilə deyir, sağaldım, deyir. Allahumma salli və səlim alə Muhammed. Adədə mə zəkərəhu zəkirun. Necə ki demişdi Şafi, İmam Şafi. Allahım, sənin salamın və salavatın olsun Peyğəmbərimizə. Onun salavat deyənlərin sayı qədər. Allahım, salli və səlim alə Muhammed. Adədə mə qafilə ən zikrihil qafilun. Həmçinin Rasullaha salavat deməkdən qafil olanların sayı qədər. Allahım, sənin salavatın olsun, salamın olsun Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə. Baxın. Qadın, başqa bir qadın özü deyir. Yəni, bunları oxuyuram, istəyirəm, dinləyicilərim, çatdıram ki, problem, sıxıntı varsa salavata sarıl. İnanın, mən şəxsən özüm deyirəm, yəni, nə olub onu demirəm, amma ki, nə qədər olub ki, problemlərin həllində möcüzədir bu. Eynən. Ancaq möcüzə demək olar buna, səmmi qəbdən. Qadın özü deyir ki, hamilə qaldım, ana bətində uşaq öldü. Və deyir ki, pis xəstəliyə yol açdı bu. Həkim dedi ki, əməliyyatla alınmalıdır, amma bundan sonra heç zaman hamilə qala bilməyəcəksən, uşaq dünyaya gətirə bilməyəcəksən. Deyir, o qədər üzüldüm ki, deyir, depresiyaya düşdüm. Aylarla deyir, otaqdan çıxmadım, heç kimsənin üzünə baxmaq istəmirəm. Qardaşım bir gün mənə dedi ki, deyir, niyə üzülürsən? Bəs Peyğəmbərimizin belə bir hədisi var axı,
kim çoxlu salavat edərsə, o ey mükəbbə, Allah onu yəni sıxıntısını aradan qaldırar, ehtiyacı ödənər, günahları bağışlanar. Davamtı salat ala Rasulillah deyə 3 ay dilimdən düşürmədim. Ondan sonra birinci de depresiyadan çıxdım. Ondan sonra yenidən uca Allah Taala mənə uşaq dünyaya gətirməyi nəsib etdi. Bax, uca Allahın rəhmətidir bu. Həqiqətən salavatın dünya faydası. Hələ bu dünya faydalarıdır. Düşünün. Yəni, ey xəstə olanlar, salavat. Ey evlad istəyənlər, salavat. Ey borcu olanlar, salavat. Salavat. Baxın, deyir ki, salihlərdən birisi, başqa bir ölkədə işləyirdim. İşimdən uzaqlaşdırıldım. Borclar yığıldı və cibimdə də cüzi bir pul var ki, o günə yetər. Bu hədisi yada saldım o beyin. Yəni, bir gündən az deyil, səmmi qəbdən salavata sarıldım, yenidən işə iş tapdım, borclarımı ödədim, subhanallah. Yəni, bu möcüzədir. Çünki bu bütün bağlı qapıları açır. Həmçin sən məzlumsan, bəzən insanlar şikayət edir, mən məzlumam, zülm eliblər, əkfir, çoxald. Uca Allah zalimin zülmündən səni qoruyacaq. Baxın, bir nəfər deyir ki, çox bahalı avtomobilimi oğurladılar. Hara gedim, nə edim, başımı itirdim. Yəni, dini bilikləri çox zəif olan bir insan istəyib, gedir məhcidə. Məhcidə deyir ki, bəlkə siz falçılığına məşğulsuz, dinləyə görə mənim maşınımı yenidir. Deyirək, ey filan kəs, birinci, bura Allahın evidir, məhciddir. İkinci, sən başqa insanların yanına gəlmiş. Biz nə falçıyıq, nə də falçılığa inanırıq. Biz şeytanlarla əlaqəmiz yoxdur. Şeytana ibadət elə, onun müqamiləsi öyrəyəsin, kafir olaq. Xeyr, belə şey deyilik. Amma gəl sənə bir şey xatırladaq. Deyil, nədir mənə xatırladaq? Deyil ki, yox, birinci onu demirlər hədisi. Deyirlər ki, sıxıntın aradan qalxmağını istəyirsən, deyil ki, deyil, çoxlu salavat denə. Və sonra hədisi xatırlayırlar ona. Deyil, yaxşı, nəyə görə salavat deyim? Deyil ki, baxın, salavatın faydası budur ki, Ubey ibn Kəbin hədisi sıxıntı aradan qalxacaq. Deyil ki, iki gün deyir, dilimdən düşürmədim. Bəzən gecələr səhərə qədər deyil, salavat deyirdim, deyil. Yəni, əziyyət çəkir, mənim maşınımı oğurlayıb. Deyil, bir gün səhər zəng gəldi mənə polisdən ki, maşınını, avtomobilini tapmışıq. Oğrular da həbs olunub. Oğrular dindirən, dedilər ki, o gün çox maşın oğurlamışdıq. Hamısını söktü, paramparça. Bir dənə nəsə o maşına toxunmadıq, deyil. Yəni, bəzən ol ki, insan salavat deyir, ehtiyacı gecikə bilər. Ola bilər, amma bil ki, geciksə də belə, o sənin deməyinə bağlıdır. Yəni, səmmi qəbdən. Bil ki, geciksə də belə, amma savab nədir? Yazılır. Amma heç zaman nədir? Unutma. Bunun faydası çoxdur. Yəni, baxın, deyir ki, bunu özü danışır, yəni, özüm dinlədim, tanınmış bir dəvətçilərdən birisi. Deyir ki, bir gün bir gənc mənə zəng elədi, dedi ki, mənim üçün bağışlanma dilə intihar eləyirəm. Dedim, ey filan kəs, dünya sıxıntısına görə intihar mı olar? Dünya sıxıntısı üzərinə gələcək, ahirət sıxıntısı, Allahdan qorx. Dedi, sanki dağ başıma düşüb bu dəqiqə. Başımın üzərində dağ var. Dedim, problemim var, borcum var, sıxıntım var, işim mi var, gedək kimlərəsə ağız açaq, ailə problemidir, yardım eləyək. Dedi, yox, anidən deyir, elə bir dünya dar gəlir ki, ancaq intihar eləmək istəyirəm. Cavanlar bəzən intihar edirlər, boş-boş səbəblərə görə. Salavat etsələr, heç zaman onu düşünməzdər. Danışıram, deyir, yox, söhbəti uzadıram ki, bəlkə fayda oldu. Həm də deyir, mobilindən yox, deyir, bilinir ki, telefon evdən zəng eləyib və ya telefon kulübəsindən zəng eləyib. Nömrəsi də düşmür ki, yenidən mən onu yığım, söhbətim, haradasan gəlim. Dedi ki, dedim ona intihar etmək ən böyük günahlardan birisidir. Dedim, yaxşı, ged onda haradasan, ged məhcidə gir, axşam namazın yaxını idi. İşə namazına qədər otur, salavat dinə. İşə namazından sonra düşünərsən intihardan, intiharı barəsində. Mən də gələrəm. Heç işə namazının əzanına az qalmış, yenidən mənə zəng elədi. Allahu Əkbər, qışqırır, Allahu Əkbər. Allaha and olsun, deyir. O dənizi ki, Musaya yardı. Dəhşətə gəldim. Nə oldu? Bağırır, qışqırır, Allah səndən razı olsun. Allah sənə mükafat versin. Nə oldu? Deyir ki, sənin nəsiyyətini tətbiq etdim. İnanın, sanki başım üzərində olan o dağlar, deyir, yox oldu, deyir. Subhanallah. Hələ deyir, ona səbəbini deməmişdim. Dedi, yaxşı, bunun sirri nədir? Dedim, sirrini bilmirdim. Deyir, yox, Allahı bilmirdim, ey şeyx.
Dedim ki, Ubey ibn Kəbin hədisi. Sonra hədisi əməl elədim bilmədən. Ona görə də evladın üzünə ağ olur. Əksir. Çoxal, çoxal, çoxal. Və bir hadisəni də onu qeyd edeyim, danışmışdım bu dinləyicilərə. Mən bunu hər dəfə dinləyirəm həqiqətən də. Özü danışan da çox gözəl danışır. Belə yəni məscid imamlarından birisi danışır İslam ölkələrində. Çox maraqlı da danışır. Deyir, bir gün məsciddən çıxarkən bir Sudan dövlətindən bir nəfər yaxınlaşdı. Olan ləhcəsi də gülməli orada, biraz ərəbcə danışanda. Yəni qışqırdı: "Allahu əkbər! Allahu əkbər! Sən filan kəsən?" Deyirəm: "Bəli, filan kəsəm." "Allahu əkbər!" Dedim: "Ay kişi, nə olub? Məni görən kimi təkbir gətirirsən. Allahu əkbər, Allahu əkbər. Nə olub? Sən filan kəsən, filan?" Dedim: "Bəli, filan kəsəm." Dedi: "Sənin mən YouTube-da bir salavat haqqında dərsini dinləmişəm. Sən olsan dedi, hə, mənəm, oyam, nə olub? Qışqırır, bağırır, sevinir, adama sarılır, qucaqlayır. Orada deyirdin ki, salavat bütün qəm, qüssəni, sıxıntını aradan qaldırır. Dedim, bəli, o mənim sözüm deyil. O Rasulullah sallallahu aleyhi ve sellemin sözüdür. Deyir ki, mən bu sizin ölkənizdə qəribəm, kasıb ölkədən gəlmişəm. Nə qazanırım? Hamısını deyə ayın sonu ailəmə göndərirəm. Müdürüm dedi, çox sərt adamdır. Yəni onun elə bir ki, o ölkəyə gəlib, bəzi ölkələrdə var, onun himayəsi altında çalışır, sağa sola deyir, dönməyimə icazə vermirdi. Yəni bu qədər iş başında olmalısan. Bu dərsi eşidəndən sonra dedim ki, deyir, gündə deyir, 1000 dəfə deyəcəm. Gündə 1000 dəfə başladım sallallahu aleyhi ve sellem. Və artırdım deyir. 2 həftə sonra deyir, bir gün məsciddə deyir, namaz qılıram, heç kimsə də sıxıntımı bilmir, pulum da yox, heç kimsəyə şikayət etməmişəm. Yəni heç kimsə də məni tanımır. Və 8 ildir ailəmin də yanına gedə bilmirəm. Nə qazanırım, göndərirəm ailəmə. Hansı bundan gedim? Deyir ki, gördüm bir nəfər məscidin o tərəfindən yaxınlaşdı mənə, başım üzərində dayandı, dedi, al bunu. Bir paket verdi. Dedim, nə istəyirsən? Dedi, al bunu. Dedim, nə? Dedi, hədiyyədir. Verdi, çıxdı, getdi, deyir. Tanımayan birisi. Evə getdim, açdım, içərisində gördüm ki, 8 min real pul. Allahu əkbər. Elə damcındır qışqırır. Allah əkbər. Bu mənə səfərimə də kifayət eləyir. Ailəyə hədiyyə də almağa kifayət eləyir. 8 ildə ailəmi görmürəm. İndi deyir müdürüm də, yəni ondan necə icazə alacağam? Sağa sola dönməyə qoymur. Yəni başqa şəhərə getməyə qoymur. İş. İcazə də deyir verməsi mümkün deyil. Dedim ki, ey filan kəs. Belə danışır özdək. Dedim ki, ey filan kəs. Atamı, anamı görmək istəyirəm. Valideynlərimi görmək istəyirəm. Salam verim, görüm. Dedi ki, get. Təəccübləndim. Dedim, bir ay. Dedi, 2 ay, 6 aya qədər vaxtım var. Get. 6 ay bəsdir sənə. Dedim, mən 1 aylıq icazə aldım. 6 ay. Getdim, ailəmi gördüm, deyir. 6 aydan sonra qayıtdım. Yenə də işimdə davam edirəm. Yenə də başladı. Allahu Əkbər. Deyir, salavat. Məni tanımayan birisi yardım elədi. Mənim müdürüm yumşaldı. Çünki nədir? Salavat, baxın, bu deməkdir. Yəni, salihlərdən biz deyir ki, hər dəfə yatmadan öncə salavat deyir. Yəni, bir insanın həyatda, yəni deyir ki, gündəli zikirləri var. Subhanallah, əlhamdülillah, astaghfirullah. Onun içərisində buna deyilər ki, vird. Vird nə deməkdir? Yəni, özün üçün təxmin deyirsən ki, mən bugün subhanallah zikrini çox edəcəm və alışırsan buna, davam edirsən. Və ya əlhamdülillah, və ya astaghfirullah. Və ora əlavə edirsən salavat. Bu insan deyir ki, o qədər xoş deyirim ki, yatmadan öncə yuxuya gedənə qədər salavat deyir. 15 dəqiqə, 20 dəqiqə yatan xoşu gəlir. Deyir ki, yəni bunu artıq vərdiş halına salıb. Deyir, yuxuda Rasulullahı gördüm. Sanki deyir, otağıma daxil olub deyir. Otaq içərisində nur dolub deyir. İnandı, yuxudan qalxdım ağlaya-ağlaya. Gördüm ki, otaqdan deyir, müşk qoxusu gəlir deyir. Həyat yoldaşım da dəhşətə gəldi. O qoxu otağımızdan bir həftə davam elədi deyir. Salavat, bax, bu deməkdir. Baxın, salihlərdən birisi deyir ki, hər gecə yatmadan öncə Allahumma salli və səlam alə Muhammed hansı forması olsa deyərdim deyir. Bir dəfə yıxılır, hamamda əli şişir. O qədər şişir ki, yəni ağrı, acı və həmən gecə deyir, salavatı deməyi unudur. Amma alışıb. Deyir, yuxuda peyğəmbəri gördüm. Dedi ki, ey evladım deyir, sənin deyir, salavatına deyir, darıxmışam, niyə etmirsən? Ay Allah. Deyir, səhər qalxdım, gördüm əlimdən şiş, hər şey çəkilib. Yəni ona görə nədir? Əzəmətli bir nədir bu zikirdir. Yəni ona görə də kim Allahla gözəl müamilədə olmaq istəyirsə, yəni salavat zikri nə deməkdir? Birinci dərəcə uca Allahla gözəl müamilədə. Yəni baxın, bir dəfə deyirsən, 10 dəfə əvəzini alırsan. 10 dəfə, 100 dəfə, 1000 dəfə, 10 min dəfə. Düşün, insan var 10 min dəfə deyir. Nə deməkdir o? Yəni düşün, nə deməkdir? Bütün sıxıntılar aradan qalxması bir tərəf, artıq o insanın qəlbində elə bir uca Allah sevgisi yaranır ki,
bu dünya üzün sonu üzmür, dünyaya göre üzülmür. Üstəlik bu dünyadan köçəndə elə rahat köçür ki, inanın, mən bir balaca bir parçaya baxmışdım. Bir salihlərdən birisi, yaşlı bir əmi dünyasını dəyişir, yəni çox yaşlı. İnanın, ətrafında da oturub, hamısına deyir ki, ağlamaq yoxdur deyil, salavat deyin deyil. Özü də salavat deyil, sallallahu aleyhi və sələm və elə sallallahu aleyhi və sələm deyə də dünyadan köçdü. Yəni, baxın, Allahla müamələ. Çünki Allah sənə bunun müqabilində salavat xeyir dua edir, tərifləyir. Üstəlik, Cəbrail əleyhissalamın duası kifayətdir. Başqa mələklər, hələ mən demirəm başqa mələkləri. Cəbrail əleyhissalam vəhyi daşıyan ildə bir dəfə ancaq Qədr gecəsində enir dünyaya. Ancaq vəhyi aparır. Mələklərin şahı, düşünün, mələklərin şahı buyurur Peyğəmbərimiz 600 qanadı var onun deyir. Bir qanadının açması günəşin üzərini tutar. O deyir, sənə de xeyir dua edir, deyir, bağışlama deyir. Ondan sonra mələklər saylarını heç kimsə bilmir. Çünki Allah Teala Rəsulullah sallallahu əleyhi və səlləmə dəyər verib, sevib onu. Onu seçib, sonuncu peyğəmbərdir və deyir ki, kim onu bunu edərsə, bunun müqabilində mələklərə əmr edib ki, uca Allah Teala həmin insan üçün bağışlama dili. Mələklərin duası nədir? Məqbuldur. Ona görə sıxıntı aradan qalxır. Ona görə deyir peyğəmbərimiz sallallahu əleyhi və səlləm, "Tukfəhəmmuk", sıxıntın, kədərin aradan qalxar, günahların bağışlanar, ehtiyacın ödənər. Düşünün, gün ərzində çoxaldırsan boş vaxtında yol gedərkən gün ərzində mələklər sənə dua edir. Cəbrail əleyhissalam dua edir və uca Allah Teala sənə bir salavatına görə 10 dəfə xeyir dua edir. Adın çəkilir və üstəlik qiyamət günü Rəsulullahı görəndə sevinəcəksən, yaxın olacaq. Nəyə görə? Deyir ki, cümə gecəsi və cümə günü çoxaldın. Çünki Allahın səyahətçi mələkləri vardır. Sizin salamınızı mənə çatdırırlar. Yəni ey, nə deyir? Ey Allahın Rəsulu mələkdir. Falan kəsin oğlu, falan kəs sənə çox salavat deyənlərdəndir. Rəsulullah sevir səni. Rəsulullahın yanında tanınırsan. Bundan böyük əzəmət ola bilər? Yox. Ona görə də dualar, sıxıntılar, yenə də axirət faydalarını, digər faydalarına toxunaraq inşallah. İnşallah. Rəbbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmun əhli beyti, əshablərin üzərinə olsun. Amin. Baxın, cümə günün son saatları da bir şeyi xatırladım dinləyicilərimizə. Duaları çoxaldın. Peyğəmbərimizə salavatın 40 dənə faydasına toxunacağım. İnşallah bugün çatmasa sabah toxunacaq, narahat olmasınlar. Çünki salavat mövzusu gözəldir. Həqiqətən də ən gözəl verişlərimiz inşallah bu olacaq Allahın izniyle. Rəbbimiz də görür ki, biz Peyğəmbərimizi sevirik. Ona çoxlu salavat göndəririk. Uca Allah Teala bütün sıxıntılarımızı aradan qaldırsın. Amin. Qala Rabbi xfirli və həbli. Bax, peyğəmbərlər belə dua edirlər. Ramazanın, yəni cümənin son saatlarıdır. Baxın, artıq başlayır. Nə deməkdi? Yəni iftara az qalıb. Peyğəmbərlər belə dua edirlər. Rabbi xfirli və həbli. Rəbbim, məni bağışla və mənə nemət ver. Birinci hər zaman dua edəndə deyək, Allah məni bağışla. Çünki Allah bağışlasa günahlarını, dualarını qəbul olacaq. Çünki dualar niyə qəbul olunmur? Günahlar mane olur. Bəzən də ola bilər ki, günahına görə utanırsan, xəcalət çəkirsən. Xeyr, yenə də istə. Buna görə duadan özünü məhrum etmə. Bağışlanma dilə, çoxlu-çoxlu istə. Cəllə Cəlalu sevir ki, qulu ondan istəsin. Baxın, deyik, Fəsubhən, bu ayə əzəmətli bir ayə. Yəni, bəzən olur gələcək qorxusu, ehtimal belə. Hamısını kənara qoy. Rəbbinə güvən, hər şey onun əlindədir. Deyir ki, Fəsubhənəlləzi biyədihi mələkud kulli şey. O uca Allah pakdır, nöqsanlardan uzaqdır. Biyədihi bütün kainatın açarı, idarəçiliyi onun əlindədir. Sənin sağlamlığın, sənin zənginliyin, sənin sevincin, hər şey onun əlindədir. Məxluqun deyil, uca Allahın. Ona görə güvən ona. Çünki o Yunusu balığın qanından xilas edən Allahdır. Ona güvən, ancaq ondan istə, bağışlan istə. Və yəvmətun nusəyyürül cibər, buyurur ki, qiyamət günü o dağları deyir, toz edəcək uca Allah Teala. O dağları toz edən, paramparça edən, didilmiş yun kimi olacaq dağlar, uçacaqlar. Ona qadir olan uca Allah Teala sənə şəfa verməyə qadir deyilmi? Qadirdir. Sənin duanı qəbul etməyə qadir deyilmi? Qadirdir, bələ. Sadəcə güvən və ehtiyac, baxın, fağırlığı. Yəni, öz fağırlığını, acizliyini etiraf elə. Musa aleyhisselam necə dua etmişdi? Rabbi inni limə ənzəltə iləyyə min xayrin faqir. Ey Rəbbim, sənin mənə indirəcəyin xeyrə möhtacam. Bax, acizlik. Burada nədir? Duanın qəbul olunması üçün ən böyük səbəblərdən birisi nədir? İzhərul iftiqar. Allaha möhtaclığı, acizliyi etiraf etmək. Musa aleyhisselam o su verdi, Mədiyənə gəldi, qaçmışdı, öldürəcəkdilər.
orada iki dənə bacını görür. Şuayb aleyhisselamın kızları olur. Gözləyirlər ki, axşama qədər çobanlar gəlsinlər, su quyudusunun ağzından qapağını açsınlar, sulasınlar axırda. Deyir, niyə gözləyirsin? Deyir, çobanları gözləyirik. Musa Aleyhisselam güclü olur. 10 nəfərli götürəcək su quyusundan o qapağını tək özü götürür. Suyu tökür hovuza, suluyurlar. Sonra çəkilir ağacın altında, deyir, ey Rəbbim, səni endirəcəyin nemətə möhtacam. Tək qalmışam, kimsəsiz. Sonra deyir, onlardan birisi deyir, utancaqal gəlir ki, deyir, atam səni çağırır. Atası çağırır, deyir ki, mənim yanımda qal işdə, qızımla səni evləndirirəm. Heç bir şey yox idi. Ailəsi doldu. Ondan sonra peyğəmbərlik verildi. Lə iləh iləh. Düşünün, ondan sonra 8 il qalır xidmət eləyir, 10 il sonra qayıdanda yol gedərkən uzaqdan bir görür ki, nə var, ağac yanır. Elə bilir ki, orada bir atəş var. Külək, ildırım, şimşək çaxır. Baxın, ildırım çaxır. Deyir ki, həyat yoldaşına burada gözlə, gedim o atəşdən görüm, orada kim var, kimsə var, bir şeylər istəyim. Gələndə görür ki, atəş yoxdur, ağacda bir nur var, yanır. Deyir ki, innəni ən Allah, mənəm Allah. Allah da danışır birbaşa, ey Musa. Musa Aleyhisselam nə inir? Qorxur. Asanı atır yerə, asa ilan olur. Deyir, qorxma, görür, götür onu, yenidən öz halına qayıdacaq. İnnəni ən Allah, mənəm Allah, mənə ibadə elə, subhanallah. Yəni, Allah da hər şey qadirdir, hər şey onun əlində. Ona görə acizliyini etiraf elə, hər zaman onun acizliyini etiraf elə. Allahım, sənə möhtacam. Bax, belə istə dualarını, dualarda sabit ol, acizliyini etiraf elə. Səmmi qəbdən, geciksə belə, Rəbbinə qarşı gözəl zəndə ol, ümitsiz olma. Bil ki, Rəbbin sənin o dua müqabilində mütləq ya duanı qəbul edəcək, ya sənə uyğunluq verəcək, ya onunla səndən bəraları uzaqlaşdırır. Bəzən olur, dua edir, duam qəbul olmadı, hansı ki, böyük xəstəliklər uzaqlaşıb, hələ bilmir. Və yaxud da ki, axirətə saxlayır. Axirətə deyəcəksən, ey Rəbbim, yaxşı ki, axirətə saxlamışsan. Onun görə nədir? Dua, dua, dua. Əsasən də ki, bu indiki vaxtlarda, yəni artıq nədir? Son zamanlar. Biz bu yaxınlarda, mən bunu danışmışdım bir dəfə, çox xoşuma gəldi. Türkiyədən bir nəfə idi, yaşlı birisi, tanımış birisi. Özü o duanı elə gözəl anlatdı, inansan, bəlkə çox yazılan kitablar onu anlata bilməzdi, onu dua anlatma formasını. Ondan sonra soruşurlar ki, həyatında ən gözəl anlar nədir? Deyir ki, həbs edilmişdim, yəni iftira atıb həbs edilmişdim. Bir gün deyir, sahur vaxtı idi deyir, çox deyir, bunaldım, üzüldüm, sıxıldım deyir. Oturmuşam həbsxananın pəncərəsində, baxıram səmaya, başladım Allahdan istəməyə deyir. Allahım, əziyyət çəkirəm, sıxıldım, halımı görürsən, sənə möhtacam. Saadın necə keçdiyini hiss etmədim deyir. Elə yalvarıram deyir, səmmi qəbdən deyir, göz yaşları tökürəm deyir. O duanın deyir, şirinliyi istəyirəm, ey Rəbbim, sən məni buradan çıxarma, səhərdən onu istəyirdim. Amma məni buradan çıxarma, amma sənə o yalvarış ki var, o ləzzəti məndən alma. Çox başqa ləzzət. Ondan sonra həbsdən də çıxdım. Yəni o gözəl anlatmaq ki var, o dua ibadəti ki var, insan Rəbbinə yalvarır, acizliyini etiraf eləyir. Ona görə də bax, bu gözəl vaxtlardır indi. Acizliyini etiraf eləyir. Allahım, sənə möhtacam, sənə rəhmətinə möhtacam, sənin aciz qulunam, miskinəm, zəriləm, fağıram, zəifəm, acizəm, əlimdən bir şey gəlmir. Yəni, biliyim, bacarıma güvənmirəm, ancaq sənə güvənirəm, Allahım, istəyimi ancaq sən verə bilərsən. O zaman yaşarmam, iftara bir 5-10 dəqiqə qalmış, sizdən o zaman bir dua daha istəyək. Çünki cümə günün son günləri, biz hər cümə günü 2 dənə dua eləyirik. Birinci dua ki, bu son vaxtlar ki, duanın qəbul olduğudur. Həqiqətən də dinləyicilərimizlə dua eləyəndə gözəl olur ki, dinləyicilərimizlə dua eləyirik, amin deyirik, sanki bir yerdə kimi sayılırıq. İnan, bunun xeyir faydasını hamısı görüb, dinləyicilərimiz yazdılar ki, inan, Ramazanda bir yerdə dua edirik, çoxlardır ki, dualarımız qəbul olub. Allah həmd olsun, bu Rəbbimizin lütfüdür ki, biz bir yerdə iftar edirik, dualar edirik, Allah Taala'dan istəyirik, yəni acizliyimizi etiraf edirik, Peyğəmbərimizi, salavatımızı çoxaldırıq. Rəhman Rəhim, Rəhman Rəhimdir Rəbbimiz, istəyir ki, qulları səmmi qəbdən ondan istəsində. Kim səmmi qəbdən istəyirsə, içdən, o gözəl qəlblə, uca Allah Taala səxavət sahibi istəyini verir. Hətta deyir ki, kim əlini qaldırıb o istəyərsə, Allah Taala deyir, onun əlini boş çevirməyədir, həya edərdir. Həya, boş çevirməz. Davam edirik, Yaşar müəllim. Rəbbimizə şükürlər olsun, uca Allah Taala. Deyək ki, son vaxtlar ən gözəl duaların qəbul edildiyi vaxtlardır.
Uca Allah da herkesin dualarını kabul eylesin. Amin inşallah. Yaşar müəllim, bir balaca kızımız var. Adı Nərgizdir. 6 yaşı var. Dünən biz söylemiştik Tunarla bağlı. Biz əslində Ramazan ayı boyunca kampanyaya devam edəcəkdi. Ama Mehriban xanıma dünən biz özümüz adımızdan da teşekkür etdi. Allah razı olsun. O qalan məbləği üzərinə götürdü. Allah ondan milyon dəfə razı olsun. Çox sevindirdi bizi. Və biz bu ay Ramazan ayında dedik ki Yaşar müəllim, onsuz da niyetlenmişik ki bir uşağa yardımımız geçsin inşallah. Balaca 6 yaşlı Nərgiz hal-hazırda qan xərçəngindən əziyyət çəkir. O qədər də gözəl bir qızdır ki 6 yaşlı, gülər üzlü, maşallah, Allah saxlasın. İndi hal-hazırda anasıyla danışacaq Gülər xanımla və Nərgizin sağalması üçün, şəfasına qovuşması üçün böyük də məbləğ lazım deyil. Yaşar müəllimin söylədiyi kimi, hər gün deyirdi, o zaman səhabələr, elə deyil mi Yaşar müəllim? Bəli, hər gün sədəqə verərdi Ramazan. Ramazan ayı ümumiyyətlə həm yardımlaşma idi, həm xeyr aydı, həm Quran oxuma aydı. Yəni Ramazan ayı şəhrü sədaqa, sədəqə aydı, yəni imkan olanlar üçün cənnəti qazanma aydı. Ramazan bol-bol savab aydı. Peyğəmbərimiz belə Ramazan ayında çox-çox yaxşı işlər görərdi. Yəni əlinə bir şey keçsə, tərhal gedib onu sədəqə verərdi Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Dinləyək mi bir Nərgizin anasını? Gülər xanım. Hər vaxtınız xeyirli olsun. Hər vaxtınız xeyir olsun Gülər xanım. Allah sizin balanıza kömək olsun. Amin, amin. Allah şəfa versin. Allah. İnşallah Allah bütün balalara kömək olsun. Amin. Nərgiz, mən hər kəsi çağırıram. Buyurun. Nərgiz, qan xərçəngindən mi əziyyət çəkir və hal-hazırda nə deyirlərsə, bilirəm həyəcanlısınız, bölüşməkdə çətinlik çəkirsiniz, amma nə deyirlərsə, yəni hal-hazırda Nərgizə necə yardım oluna bilər? Nərgiz hal-hazırda qan xərçəngindən əziyyət çəkir. Talasimiya mərkəzində 416-cı otaqda müalicə alır. Talasimiya mərkəzi 416-cı otaq. Bəli, bəli, bəli. Təcili Türkiyəyə getməlidir. Çünki balamızın cavabları yaxşı çıxmayıb. Sümük iliyindən artıq analiz götürüblər və bugünə ki vurulan ximiyaların balamıza heç bir təsiri olmayıb. Ximiya mı vurulurdu balaca? Bəli. Körpə cana ximiya vurulur. Bəli. Rəbbim şəfa versin. Canım ya. Cavab vermiyib ximiyaya. Bədən cavab verə bilmir, çünki Nərgizə T2 leykozudur. Bu leykoz ən çox qoca insanlarda rast gəlinən, 50, 60, 70 yaşında insanlarda rast gəlinən xəstəlidir. Amma gəlib bizim balamızı tapıb, 6 yaşında mən balamı tapıb. Canım mənim. Mən hamını səsləyirəm. Mən hamını səsləyirəm, bizə kömək olun. Məbləğin bir çox hissəsi yığılır. 425.000 əməliyyata pul istənir. 90.000-ini artıq biz bu saata qədər 90.000-ini tamamlamışıq. Ailə olaraq mı? Qohum üçün də yenə də. Bəli. Ailə, qohum, əqraba olaraq mı tamamlamışsınız? Ailə, qohum, əqraba, hər kəs. Yəni dəstə olan hər kəsə bugünə qədər. Təşəkkürümü bildirirəm. 90.000-i toplamışsınız, geri qalan hissəsi qalıb Nərgizimiz üçün. Bəli. Və belə bir şey var ki, deyir 15.000 nəfər 10 manat göndərsə, yəni 15.000 nəfər o qədər də çox deyil. Nərgiz qurtulacaq yəni. Yaşar müəllim, bugün hər birimiz... Bəli, 15.000 nəfər 10 manatdan göndərsə, Nərgiz qurtulacaq. İnşallah göndərəm. Allah nəsib edir bu gözəl Ramazan ayında. Ayağa qalxacaq. İnşallah. Balamızın əlindən tutan, bugünə kimi tutan bütün əllər var olsun, sağ olsun, bizi dəstəkləyən. Çox adam da deyir, 15 min, hər kəs 10 manatdan edir. Sizin dualarınız sizə lazımdır. Allah şəfa versin, inşallah yığılacaq onlarla, Allahın izniyle, Allah şəfa versin. Dünəndən deyir ki, Yaşar müəllimin duaları bizə lazımdır. Allah dua etmək borcumuzdur, uca Allah dualarımızı qəbul edəsin, Rəbbimiz şəfa versin, inşallah tezliklə. Tezliklə toplanır o məbləğ. Yəni 15.000 insan 10 manatdan versə... 10 manatdan, 15.000 çox azdır. Yəni, maşallah, 10 milyonuq. Yəni, 15.000-lə əgər balaca bir qızcığaz, 6 yaşlı bir qızcığaz qurtulacaqsa, sabah bizim övladımızın qarşısına çıxacaq. Mən buradan çıxan kimi inşallah, mən də... Bəli, hər kəs. Hər kəs. Əmin-əmin Yaşar müəllim də. Hər birimiz, yəni, nəsə bir məbləğ, yəni gücümüz çatdığınca təbii ki, elə 10 manatdan hələ göndərsə belə... 5
5000 insan göndərsə belə Nərgizimiz qurtulacaq inşallah. Evet. Nərgiz balamız. Gülər xanım, bir əlaqə nömrəsi verə bilərsiniz? Çünki burada bankların, Kapital Bank'da, Unibank'da bunların burada hesab nömrələri var, amma çox uzundur. Efirdən desəm insanların yadında qalmayacaq. Əlaqə nömrəsini verək, özünlə əlaqə saxlasınlar. Sizinlə əlaqə 055 055 440 41-44 055-440-41-44 Təkrar edək 055-440-41-44 Bugün də cümə günüdür Yaşar müəllimin də söylədiyi kimi İnşallah yardım eləyərlər Allahın izniylə yəni, Buradan da yardım eləməyə çağırırıq bizi dinləyənlər Hər kəs Yəni hər bir ailə 10 manat versə Böyük məbləq də deyil Hər bir ailədən 10 manat çıxsa Yəni 15 min ailə Yəni 15 min nəfər deyək Allah'ın izniyle toplanar ve uca Allah şefa versin o kızımıza, İnşallah. Balamıza. Güler Xan, son demek istediğiniz bir şey var mı? Var. Ben hamıya seslenirim. Hamının balası var. Bizim Nergizimizin solmasın. Nergiz mektebe gitsin. Nergiz uşaqlarla oynasın. Ben hamıya bu Ramazan ayının sahibine güvenirim. Bir de Öz xalqımıza güvənirəm. İnşallah yaxşı olar. İnşallah ki, biz yaşadacağıq. Bir insanı yaşatmaq üçün İnşallah. 15 min insan olmadan göstərir. İnşallah olacaq. İnşallah. Heç kim kəsib olmayacaq. İnşallah. Çox sağ olun sizi dinlədiyiniz üçün. Siz sağ olun Gülər xanım. Əlaqə nömrəsini söyləyirəm 055 440 41 44. Təkrar edirəm 055 440 41 44. Yaşar müəllim. Yəni mən hərdən düşünürəm ki, belə şeylərə məhz bizim duymağımız, bizim eşitməyimiz boşu-boşuna deyil. İnşallah Ramazan ayı da Allahın izniylə. İnşallah yardım eləyərlər. Bu Ramazanda hər bir insan 10 manat versə, yəni böyük məbləğ də deyil və toplanacaq Allahın izniylə və Rəbbimizə dualarımızı çoxaldaq. Rəbbimiz şəfa versin, tezliklə yəni şəfasına qovuşsun. Amin. O da gəlsin, o da körpə uşaqlarla oynasın, o da o gün olsun ki, məktəbə getsin. Və biz də efirlərdən onu canlandıra, səsləndirə inşallah Allahın izniyle. Bilmirəm, yanlış mı düşünürəm Yaşar müəllim? Belə uşaqlar görəndə hərdən ağlıma gəlir ki, yəni deyir, heç kim heç bir şeydən sığortalanmayıb. Əlbəttə ki, bəlkə bu bir imtihandır. Bəli, yəni. İmtihandır. Bizim nəsə etməyimiz sabah bizim uşaqlarımıza bəlkə gələcək olan nəsə Əlbəttə qarşısına keçər. Əlbəttə ki, o mövzuya toxunacaq. Buyurur Peyğəmbərimiz salsın. Əs-sadəqatu, yəni sədəqə vermək, insanı bəlalardan, müsibətlərdən qoruyur. Hətta buyurur ki, başqa rivayətdə, öz evladlarınız və ya özünüzü sədəqə ilə müalicə edin. Yəni, xəstələnmirsən, get kasıblara yardım elə. Deyin ki, Allahım, mən sənin rizanı qazanmaq üçün yardım elədim, sənin qullarına ehtiyac olanlar, sən də mənə yardım elə. Ümumiyyətlə, sədəqənin o qədər faydaları var ki, yardımlaşma, ona bir ayrı dərsə toxunaraq, həqiqətən də çox möcüzəvi bir təsiri vardır. Bunu hər kəs də yaşayıb. Hətta buyurur ki, Təqi məsari əssu, yəni bədbəxt hadisələr, bəlalardan, fitnələrdən, hər bir şeydən qoruyar. Çünki hətta başqa rivayətdə gəlir ki, bütün əməllər Allah dərgahında öyündülər. Sədəqə dedi ki, mən sizin ən fəzlətlinizəm. Nəyə görə? Çünki başqa bir insana yardım etməyi buyurur Peyğəmbərimiz sallalləm. Mən nəfəsən müminin kərbətən min kurabid dünya. Kim bir müminin, bir insanın bu dünya sıxıntısını aradan qaldırarsa, nəfəsallahu anhu kurbətən min kurabil axirə. Uca Allah da onun axirət sıxıntısını aradan qaldırar və yardımlaşma o insanlar ki deyir bu dünyadan köçəndə imkanı var. İlk istədiyi şey nə olacaq? Deyir, Allahım bu dünyaya qaytar daha çox sədəqə verim. O qəbirdin genişliyini, nurunu görəndən sonra ki yardımlaş o qədər savabdır. Deyir, Allahım deyir, dünyaya qaytar sədəqə verim. Və buyurur altı vələ tulqu bi eydikum ilə təhlükə. Öz nəfsinizi təhlükəyə atmayın. Və enfiqu o gün gəlməmişdən əvvəl yardım edin. Çünki gün gələcək ki Nə bir dirhəm, nə bir dinar verə bilməyəcəksiniz. Bu ayə ilə də sahabilər deyir ki, gedib hamballıq eləyirdi, hamballıq daş daşıyırdı, hamballıq eləyirdi ki, o qazancımız sədəqə verək ki, bizlərin də kasıbların belə adlarımız sədəqə verənlər adını dərgahında siyahısında yazılsın. Kasıb hamballıq eləyərdi deyir İbn Məsud deyir ki, hamballıq eləyirdi ki, o ayə iləndən sonra öz nəfsini təhlükəyə atmır. Bu kim ayə öz nəfsini təhlükəyə atmır nə barədə denir? Yəni mal mülkü toplamaqla öz nəfsini təhlükəyə atmayın. Yəni bu təhlükədən uzaq durun. Yəni yardım edin ki, Allah təala sizi bəlalardan, müsibətlərdən uzaqlaşdırsın. Quran-ı Əl-Bəqərə surəsində möhtəşəm bir ayə. Və üstəlik də Allah təala yardımlaşmayı borc adlandırır. Nəyə görə? Çünki hər bir insanda, yəni Allah təala buyurur ki, dünya ümumiyyətlə insanlar üçün sevimlidir. Yəni insan şeytan deyir ki, hər zaman fağırlıqla qorxuzur.
Deyir, vermə, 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 kasıblayacaqsan. Vallahi ya aydukum məğfira. Allah isə sizlərə deyir, bağışlama vəd edir. Və buyurur ki, mən zəlləzi yuqridullah qardan həsən. Kim Allaha deyir, gözəl borc verər ki, Allah da onu qaytarsın. Borc, yəni kim Allah üçün yardım edər bir kasıba, Allah da onu borc kimi qəbul edir ki, yəni ey insan, şeytanın fitnəsinə uyma. Şeytan deyir ki, malın azalacaq, mən isə deyirəm ki, mən borc götürmüşəm kimidir. Mən qaytaracam onu. Yəni ona görə sədaqə deyir, yardımlaşa mal dövləti deyir, azadmaz. Bu çox geniş mövzudur inşallah. Toxunaraq insanlar vardı ki, inanın bununla şəfa tapıblar. İnşallah Allah Nərgiz balamıza kömək olsun. Əlaqə nömrəsini bir daha verəm. 055 440 41 44 055 440 41 44. Rəbbimizə şükürlər olsun. Uca Allah təala etdiyimiz bütün dualarımızı qəbul eləsin. Ən gözəl duaların qəbul olunduğu zamandır. Ya Zəlcəlal və İkram, ya Hayy ya Qayyum, ya Erhamer Rahimin, mərhəmətli rəhim olan sənsən, ey uca ərşin sahibi, zəngin olan sənsən, biz isə fağırıq, ya Qavi, sən güclüsən, əzəmətlisən, biz isə zəifi, acizi, ey bitməz xəzlərin sahibi, hər şeyə qadir olan sənsən, ey güclülərin ən güclüsü, ibadət etməyə layiq olan sənsən, ey yerlərin, göylərin nuru, kömək istəməyə layiq olan sənsən, ey tək olan, doğmayıb doğulmayan Rəbbimiz, sən bəndələrin çox sevən və çox bağışlayansan, ey Rəbbimiz, ya Səməd, heç nəyə möhtac olmayan sənsən, biz sənə möhtacıq, sənə acizliyimizi etiraf edirik, ya Əziz, güclü, izzətli olan yenə də sənsən, Allahım, həmdin təkcə məxsusiyyət naminə səndən diləyirik, səndən başqa ibadla haqq məbud yoxdur, təksən heç bir şərikin yoxdur, lütufkar və səxavətlisən, ey səmaların və yerin xaliqi, ey cəlal, əzəmət və kəramət sahibi, ey əbədi və əzəl olan, səndən istəyirik, ya Zəlcəlal və İkram, sənə çoxlu həmd sənalar olsun, sənin sonsuz salamın xeyirdan olsun sevgili Peyğəmbərimizə, onun ailəsinə, əhli beytinə, əshabilərinə. Allahım səndən diləyirik, şahadə edirik ki, sən Allahsan, səndən başqa ibadla haqq məbud yoxdur, sən təksən, heç kəsə möhtac qalmayan, doğmayı və doğulmayan, tayı bənzəri olmayansan, ya azim, əzəmətli olan yenə də sənsən, əzəmətinə sığınmışıq, bizi tək qoyma, bizləri hər zaman inayətin altına al, ya afu, bağışlayansan, əfvedənsən, bağışlamağı sevənsən, bizi bağışla, ya Qani, ən zəngin sənsən, heç nəyə ehtiyacı olmayan yenə də sənsən, ya Fəttah, rifah verən, öz bəndləri üçün xeyir verən və bütün qapıları açan yenə də sənsən, sənin açdığın qapını heç kəs bağlaya bilməz, bütün xeyir qapılarını bu gözəl gecədə üzümüzə aç, ya Qadir, hər şey qadir olan sənsən, sənin qüdrətinlə səndən istəyirik, ya Quddus, ən pak olan sənsən, ya Qarib, bəndlərinə yaxın olan sənsən, ya Kerim, bəndlərinə qarşı səxavətlisən, ya Latif, bəndlərinə qarşı lütufkarsan, lütfünlə bağışla bizi, lütfünlə aç üzümüzə bütün xeyir qapılarını, ya Mütəal, hər şeydən yüksəyə ucalmış sənsən, sənin ucalın qarşısında acizliyimizi etiraf edərək, əllərimizi dinləyicilərimizə bərabər sənə açmışıq, ya Mücib, dualara cavab verən sənsən, ya Qani, ya Qahir, ya Qahar, ya Qavi, ya Qadir, ya Muxtədir, ya Mətin, ya Quddus, ya Subbuh, ya Muheymin, ya Aziz, ya Azim, ya Cəbbar, ya Məlikül Mülk, sənsən hər şeyə qadir olan, kainatda heç bir şey sənə aciz qoya bilməz, hər şeyə qadir olan sənsən, bizlər də acizliyimizi dərk edərək və etiraf edərək sənin gücünə sığınmışıq, sən qüdrətlisən, bizsə aciz, dualarımızı qəbul et, bizləri dünya və axirət sıxıntılarından qurtar, bizi və ailəmizi koronavirus bəlasından qoru, Allahım, qəzəbindən və qəzəbinə düşə edici əməllərdən qoru bizi. Ya Mənnan, ya Zəlcəlal və İkram, ya Hayy ya Qayyum, sənə qarşı həmişə gözəl zəndə olmağı bizə bəxş elə, sənə hər işimizə təvəkkül etməyi bizə nəsib elə, sənə dost doğru ümid edən bəndələrindən elə bizləri, sən bizim ata və anamıza soru-sualsız birbaşa cənnətə girməyi nəsib elə, ey günahları üçün sənə olan sevgisindən dolayı göz yaş tökənləri sevən Allahım, ey sənə təvəkkül edənlərin, etimad edənlərin sığınağı, ey möminlərin dost və sahibi, ey səni zikr edənlərin can yoldaşı, ey bütün güclərdən daha güclü, ey kədərli çarəsizlərin qaçıb-qaçıb sığındığı, ey bizə bir-birindən gözəl nemətlər bəxş edən Rəbbimiz, sən böyüksən, zənginsən, bizsə acizik, sənin rəhmətinə çox möhtacıq, sənin mərhəmətinə ümid üzməyib, əf diləyirik, tövbə edirik, ya Rəhim, ya Rəhmən, ya Qaffar, ey dərdlərimizi, sıxıntılarımızı bizdən daha yaxşı bilən Rəbbimiz, səndən hər çətin anlarımızda səbirli davranmağı istəyirik, yaşadığımız hər bir imtihanımızı xeyirli sonluqla bizi razı
salacağın bir şəkildə bitir. Müsibətlərdən qoru bizi, ya Hafiz. İmanımızı gücdə ilə. Ey Rəbbimiz, sənin sevginə çox möhtacıq. Bizləri çox sevdiyin, sənin qatında dəyərli olan, mələklər önündə fəxr etdiyin bəndlərinə ilə. Ya Vadud, ya Həkim, ya Mütəal. Bizlərə nurlu qəlblər ver. Verdiyin nemətlərə görə sənə çoxlu şükürlər olsun. Yaratdıqların sayı qədər sənə mübarək gözəl şükürlər olsun. Ey Rəbbimiz, səndən çox razıyıq. Sən də bizlərdən razı qal. Allahım, səndən fəzilətin və rəhmətin diləyirik. Həqiqətən onların sahibi yalnız sənsən. Ya Rəzzaq, dünya və axirət nemətlərini istəyirik. Borclardan əziyyət çəkən kəsləri borclardan azad elə. Ya Nasir, kömək istənilməyə layiq olan sənsən. Ey Rəbbimiz, bütün sıxıntılarımızı aradan qaldır. Günahlarımızı bağışla. Evimizi geniş, ruzumuzu bərəkətli elə Allahım. Nemətin dayanmasından, bəxş etdiyin salamatlığın dəyişməsindən, qəfil intiqamından və bütünlüklə qəzəbindən sənə sığınırıq. Allahım, mal dövlətimizi və övladlarımızı çoxalt və bizə bəxş etdiyin bərəkətli elə. Ömrümüzü sənin itaətinlə keçirməklə uzat və əməllərimizi gözəlləşdir. Bizim günahlarımızı bağışla. Allahım, bərəkət, rəhmət, fəzilət, ruzi qapısını üzümüzə aç. Allahım, səndən üz çevirməyən sabit xoşbəxtlik diləyirik. Allahım, bizə yaxşıların nemətlərini artır, əks etmə. Allahım, paxıllıqdan, qorxaqlıqdan, pis ömürdən, tüfeyli həyat sürməkdən, qəlb fitnəsindən və qəbr əzabından sənə sığınırıq. Allahım, səndən mərhəmətən layiq olan əməllər sahib olmağımızı, məğfirət qapılarının açılmasını, hər bir günahdan uzaq olmağımızı, hər bir xeyirxah işdən pay etməyimizi, cənnətə nail olmağımızı və cəhənnəmdən qurtuluşu diləyirik. Borcu olanların borclarını ödəməkdə yardım eylə Allahım. Xoşbəxtini zəmanət olan dinimizi kamil elə. Yaşayışımızın əsası olan dünyamızı səhmana sal. Qayıdış yerimiz olan axirətimizi yaxşılaşdır. Həyatı bizim üçün hər bir xeyir işdə artım elə. Ölümü bizim üçün hər bir şərdən qurtuluş elə. Allahım, valideynlərimizi bağışla. Məkanlarını cənnət elə. Qəbirlərin cənnət bağçası elə. Həyatda olan valideynlərimizin də ömürləri uzun və bərəkətli elə. Allahım, bu gecədə, bu dəyərli vaxtda kiminlə istək arzusu varsa, istək arzusuna çatdır. Ya məndən nemətləri artır bizə və bərəkətli ilə. Allahım, sən bizim bu gözəl vətənimizi qoru. Ya Əziz, bizi, ailəmizi, övladlarımızı, bacı və qardaşlarımızı bu yolxucu xəstəliklərdən qoru. Uzaqlaşdır bizlərdən, xalqımızdan. Ey ən gözəl adlara sahib olan Rəbbimiz, ey tərifə layiq olan tək ilahımız, ya Məlikül Mülk, hər iki dünyada bizlərə afiyət ver. Bizləri məhrum olanlarına etmə. Günümüzü, gecəmizi sevincli, xeyirli, bərəkətli ilə. Bizləri pis xəstəliklərdən qoru. Allahım, sənin razılığını qazanan, sevginə layiq olan qullarına elə bizləri. Ruzumuzu bərəkətli, xoşbəxtliyimizi daimi, uğurlarımızı davamlı, sağlamlığımızı möhkəm eylə. Ya Mucib, ya Qarib, üç rəngli bayrağımız hər zaman yüksəklərə dağılansın. Vətənimizin əminamanlığı, sabitliyi, firavanlığı və gücü dövlət olması üçün öz bacarını və bilini sərf edən ölkə rəhbərimiz, Ali Başkomandanımız İlham Əliyevi bütün işlərinə müvəffəq eylə, qoru onu. Vətənimizi məkir düşmənlərdən qorumaq üçün sinələrini sipər etmiş, canlarını fəda etmiş şəhidlərimizin qəbirlərini nurla doldur Allahım. Dərgahında yüksək məqama yetişdir. Vətənimizin keşiyində isti soyuq bilmədən duran əskər və zabitlərimizi qoru. Onlara güc qüvvət ver, sağ salamat ailələrinə qovuşdur. Ey nöqsansız, tərifə layiq olan Rəbbimiz, sənə bol bol həmdsənalar olsun. Verdiyin hər nemətə görə sənə çoxlu şükürlər olsun. Əməllərimizi gözəlləşdir. Sənin razını qazandıran əməlləri etməkdə bizlərə yardım eylə. Ya Fəttah, bir-birindən gözəl xeyirli qapıları aç üzümüzə. Hər işdə xeyirlisini ver bizlərə. Bizə salih övladlar bəxş et. Ailəmizə xoşbəxtlik ver. Ey Rəbbimiz, heç bir bağlı qapı qalmasın üzümüzə bu gözəl gecədə. Ya Allah, Quranı qəlbimizin nuru, başımızın tacı elə. Quranı oxumaqda, onu dərk etməkdə, əməl etməkdə bizə yardım eylə. Ey Rəbbimiz, sənə gələn yollarımızı Quran nuru ilə işıqlandır. Ya Allah, ya Mucib, bizi yaşatdığın müddət ərzində qoru, sıxıntılarımızı aradan qaldır, həmişə qəlbimizə sevinç fərəh ver, dünya həyatını bizim üçün yüngülləşdir, sən bizim övladlarımızı qoru, əməli salih qullarından eylə Allahım, övladlarımızın imanını, dinini sənə əmanət edirik Allahım, ən gözəl qoruyan sənsən Allahım, övladlarımızı gözümün nuru eylə, övladlarımızın başlarını uca eylə Allahım, sən bizi də nəslimizlə namaz qılanlardan eylə Allahım, övladı olmayanlara gözlərinin nuru olacaq salih övladlar bəxş elə bu gözəl Ramazan ayında, bərəkət ayında, sənin rəhmət ayında, cənnətin qapılarını açdığın ayda Allahım. Allahım, bütün müsəlman övladlarını islah elə. Ey Rəbbimiz, övladlarımızı doğru yola yönəlt. Onlara can sağlığı və bol ruzi bəxş elə. Ey Rəbbimiz, övladlarımızı islah elə və ucalt. Ey Rəbbimiz, övladlarımızı sənə itaat edən, səni sevən bəndlərinə elə. Ey Rəbbimiz, övladlarımızı
Cin ve şeytanların fitnesinden koru, vesvesesinden koru. Ey Rəbbimiz, bu gözəl Ramazan ayında xeyirxah işlər sahibləri, iftar süfrə açanları, kasıblara, imkansızlara əl tutanları, mal dövlətlərini bərəkətli ilə bol-bol ver. Başlarından yağdır rəhmətli nemətini, ey Rəbbimiz. Övladların da özləri kimi xeyirxah işlər sahibi ilə, bol ruzri ilə, ömürlərinin sonuna kimi sağlamlı nemətli ilə mükafatlandır. Amin. Ya mucib, ya qarib, sən bizim bu gözəl vətənimizi koru. Əminəmanlığımız, müstəqilliyimiz sabit. Sabitliğimiz daim olsun. Amin. Sənə şükürler olsun ki, ey Rəbbimiz, sabitlik ve əminəmanlıq içerisinde yaşayır, oruclar tutur, namazlar kılırıq, sənə həmsanlar olsun. Ey Rəbbimiz, bu gözəl vaxtda, bu gözəl dəyərli cümənin son günlərində, Ramazan gecəsində, iftardan əvvəl, sənin peyğəmbərinə çoxlu salavatlar dediyimizə görə, dediyimizdən sonra bütün dualarımızı qəbul elə, dinləyicilərimizin, hər kəsin Amin. Dualarını qəbul elə, sıxıntılardan qaldır Allahım, bu Ramazanın bu gözəl gecəsində bizi xoşbəxt elə, cənnət əhli elə, hər kəsin nə istəyi varsa Allahım, istəklərini bol-bol ver, amin, amin, amin. Amin Yaşar müəllim. Amin. Rəbbimizə həmd olsun. Yəni belə Allah bir gözəl dualarımızı elədiyi dinləyicilərinə bərabər. Bu Rəbbimizin həqiqətən də böyük bir lütfüdür ki, rəhmətidir ki, radio rəhbərliyimizə Allah razı olsun ki, həqiqətən də hər kəsin əməyi olanlardan bu verilişimiz efirə getməyə əməyi olan hər kəs Allah razı olsun ki, bu Rəbbimizin xatırlamaq, onun adına təriflər demək, Rəbbimizi sevmək, bu həqiqətən də böyük bir nemətdir. Rəbbimiz də bilir ki, həqiqətən də əminamallıq içərisində, sabit içərisində bu gözəllikləri yaşayırıq. Ona görə də Allah bizim bu gözəl vətənimizi qorusun, əminamallığımızı qorusun, ölkə rəhbərimiz İlham Əliyevi uzun ömürlər bəxş eləsin, hər zaman işlərinə müvəffəq eləsin. Həqiqətən əminamallıqda yaşamaq böyük bir rəhmətdir, böyük bir nemətdir. Bunu itirənlərdən soruşsunlar bu nemətin, Bəli. Bu gözəlliyin Bəli. Qədrini bilməyənlər və üstəlik də sevinirik ki, Qarabağlı Ramazan, həqiqətən də və şəhidlərimizə də dua eləyək. Mən bir şey də qeyd edeyim. Həqiqətən də şəhidlərimizə o qədər gözəl dualar edirik ki, Rəbbimizə şükürlər olsun. İki gün əvvəl yatmışdım, yuxuda görə şəhidlərimizi gördüm. Elə bir sevindim. Tanımasam da belə. Elə bir gözəl nur üzlü gördüm. Sanki belə bir divardan şəkillər asılıb və o yuxuda mənə deyilir ki, bunlar çox həqiqətən əziyyət çəkiblər. Bunlar vuruşublar, savaşıblar. Düşmənə qarşı sinələrini sipər ediblər və şəhid olub. İnanın, bəlkə həyatımda bu yaşımda gördüyüm ən gözəl yuxu idi. Bəlkə də bu Rəbbimizdən rəhmətidir ki, bizlərə bəxş elədi ki, mənə və mən də dinləyicilərimə deyirəm. Çünki hər zaman şəhidlərimizə dua eləyirik. Dua eləmək borcumuzdur. Onlar əziyyət çəkiblər. Həqiqətən də bugün biz əminamallığı yaşayırıq. Uca Allah onlardan razı olsun, dərgahını yüksək məqama yetişdirsin. Uca Allah onların yaxınlarını, valideynlər səbir versin, onları qorusun. Amin. Amin. İftar zamanıdır, azanımızın vaxtıdır, Yaşar müəllim. Suzluq getdi, damarlar islandı, Allahın izni ilə savablar yazıldı. Ey Rəbbimiz, hər şey əhatə edən geniş rəhmətlə səndən istəyirik, bizləri bağışla. Rəbbimizə şükürlər olsun, uca Allah dualarımızı qəbul eləsin. Ey aləmlərə rəhmət olan Rəbbimiz. Sənə döndüyü, sənə təvəkkül etdiyi, sənə möhtac əllərimizi açaraq yalvarırıq rəhmətli lütfünü diləyirik. Ya Qaffar, ya Təvvab, günahlarımızı sil, xətalarımızı bağışla, tövbələrimizi qəbul elə. Allahım, həmdin təkcə sənə məxsusiyyət naminə səndən diləyirik. Səndən başqa ibadla haqq məbud yoxdur. Tək sən heç bir şərikin yoxdur. Lütfkar və səxavətlisən, ey səmaların və yerin xaliqi, ey cəlal, əzəmət və kəramət sahibi, ey əbədi və əzəli olan, səndən cənnəti istəyirik və cəhənnəm ateşinə sənə sığınırıq. Ey Rəbbimiz, sənə çoxlu həmsənalar olsun, sənin sonsuz salamın xeyirdan olsun, sevgili Peyğəmbərimiz Məhəmmədə, onun əhli beytinə, ya məlikül mülk, hər iki dünya bizlərə afiyət ver, bizləri məhrum olanlara etmə, ey ən gözəl adlara sahib olan Rəbbimiz, ey tərifə layiq olan tək ilahımız, qarşında günahlarımızı, peşmançılığımızı, acizliyimizi etiraf edirik, əff et bizləri, ya rəhim, ya muqit, ya razzaq, halal nimətlər ruzləndir bizi, haqq yolundan azanlardan etmə bizləri, ya vəkil, ya səməd, bizi bəlalardan, hər cür müsibətlərdən, pis xəstəliklərdən qoru, sıxıntılardan qoru. Ey hər şeyə gücü yetən, ey mərhəmətlən ən mərhəmətlisi, acizi, əllərimizi sənə açmışıq, rəhmətlinə, lütfünə sığınaraq əf diləyirik. Ey ilahımız, ümid yerimiz, qəlbimizə həmişə sənin sevgini ver, yoxsa qəlblərimiz necə rahatlıq tapar, sənə bağlılıqdan ayırma bizi, yoxsa dünya sıxıntılarına necə güc gələ bilərik, sənsiz həyat dar gələr, zülmətə soxma bizi, sənə təvəkküldən ayırma bu acizləri, göz yaşları içərisində.
içerisinde dualar edirik. Kapına geldi. Dualarımızla səmanın kapılarını döyürük. Sən bizlərə rəhmət kapılarını açsan, bu sənin mülkündən heç nəyi azaltmaz. Çünki sən tükənməz xəzinələrin sahibisən. Ey ilahımız, gün gələcək onsuz da bu fani dünyanı tərk edəcək. O zaman sən bizim sorumuzu gözəl eylə. Ey Rəbbimiz, bugün olduğu kimi sabah da, axır gün də söz sahibi sənsən, məlik sənsən, hesaba çəkəcək sənsən, sənin köməyinə möhtacıq və yalnız səndən gözləyirik. Vermədiyini verə biləcək, verdiyinə isə mane ola biləcək heç bir qüvvə yoxdur. Uzaqlaşdırdığını yaxınlaşdıracaq, yaxınlaşdırdığını isə uzaqlaşdıra biləcək heç bir qüvvə yoxdur. Allahım, bərəkət, rəhmət, fəzlət, ruzi qapısını üzümüzü aç. Allahım, səndən üz çevirməyən xoşbəxtlik diləyirik. Allahım, səndən kasıbçılıq günündə xoşbəxtlik, qorxu içində yaşadığımız günü əminamanlıq diləyirik. Ey ilahımız, ya rəhəmən rəhəmin, ya əkrəmən əkrəmin, ya rəhəmən rəhəmin, ya qarib, ya mucib, ya əziz, ya qavi, ya nasir, ya kərim. Ya Kerim, neçə-neçə belə gözəl adlarınla sənə açmışıq əllərimizi. Sən bizlərə Peyğəmbərimizin dilinlə bildirdin ki, bəndlərin əndəlini açanda onları boş çevirməkdən həya edirsən. İndi bu məqamda əllərimizi açıb, sənin vədinə inanıb, sənə güvənib, sənə gözəl zəndə olub, sənin qüdrətinə inanıb, sənin ucalığına boyun əyib, göz yaşları içərisində acizanı şəkildə, acizliyimizi etiraf edərək qapına gəldi. Sən bizləri ümitsiz, boş çevirməyəcəyinə inandıq. İndi bütün dualarımızı qəbul et, ya Mucib. Sən bizim övladlarımızı qoru, əməli salih qullarından eylə. Allahım, övladlarımızı gözümüzün nuru eylə, övladlarımızın başlarını ucu eylə. Allahım, bizi də nəslimizə olanları da namaz qılanlardan eylə. Ey Rəbbimiz, övladlarımızı doğru yola yönət, onlara can sağlığı bəxş eylə. Ey Rəbbimiz, bizi və nəslimizdən gələnləri namaz qılanlardan eylə. Ya Vadud. Övladlarımızın qəlblərini sevginlə, nurunla doldur. Övladlarımızı çox sevdiyin, razı qaldığın qullarından eylə. Ya Səməd, bizi elə zəngin et ki, səndən başqasını əl açmayaq. Bizi bağışla, bizə rəhm eylə. Bizi doğru yola yönət. Bizə can sağlığı və ruzu bəxş eylə. Bizi islah eylə və uçat. Ya Fəttah, subaylarımıza evlilik qapısını aç. Salih övladlar bəxş et. Ey Rəbbimiz, sən bizim Ali Baş Komandanımız İlham Əliyev cənablarını qoru. İşlərinə müvəffəq eylə. Uzun ömürlər bəxş et Allahım. Sən rəhbərimiz İlham Əliyevi qoru. Başını hər zaman ucu eylə Allahım. Üç rəngli bayrağımız həmişə yüksəklərə dalğalansın Allahım. Sən bizim ölkəmizi məkir düşmənlə hilələrindən qoru Allahım. Ya Rabbəl Aləmin. Vətənimizin keşiyində duran əskər və zabitlərimizi qoru. Onlara güc qüvvət ver. Sağ salamat ailələrinə qovuşdur Allahım. Bu vətən müharibəsində şəhid olanların şəhadətini qəbul elə. Dərgahında günahlarını bağışla. Dərgahında yüksək məqama yetişdir Allahım. Yaralı əskərlərimizə şəfalar ver Allahım. Allahım, bütün kainatı heyrana salacaq əzəmətli güc qüdrətinlə qüdrətini düşmənlərimiz üzərində göstər Allahım. Allahım, vətənimizə qarşı hilə quranları ya qahhar öz hilələrində məhv eylə. Sən güclüsən ey qahhar, heç bir güc səni aciz qoya bilməz. Ya qahhar, düşmənlərimiz və havadanlarını paramparça elə, darmadağın elə. Allahım, mal dövlətin övladlarımızı çoxalt və bizə bəxş etdiklərini bərəkətli elə. Ömrümüzü səni itaatlə keçirmək uzat, əməllərimizi gözəlləşdir, valideynlərimizi bağışla, məkanlarını cənnət elə. Allahım, kimin nə istəyi arzusu varsa, istəyi arzusuna çatdır Allahım. Ey göylərin və yerlərin nuru, səndən üz çevirməyən, sabit qalan xoşbəxtlik diləyirik. Allahım bizi bağışla, bizə rəhm eylə, bizi doğru yola yönət, bizə can sağlığı və ruzu bəxş eylə, bizi islah eylə və ucat. Amin, amin, amin.